Bəli əziz izləyicilər, bugün yeni bir oyunla qarşınızdayıq. Qartal Futbol Klubuna qarşı Korsar Futbol Klubu bir-biri ilə mübarizə aparacaq. Görək hansı komanda qalib gələcək. İndi top kənara çıxır və out başlayırlar. 20 nömrəli oyuncu top əlindədir, qapçı. Əli topu götürdü və atışını tam qeyri-dəqiq deyil. İndi İmam hər an top ala bilər. Qarşıya ötürdü, ancaq top direğin yanından keçdi. Görək bu finalı hansı komanda ala biləcək. Hər iki komandaya uğurlar. İndi Elnur 8 nömrəli oyuncu qarşıya doğru gəlir. Ancaq İman onun qarşısını kəsir yenə. İman qapçıya ötürdü. 2 nömrəli qapçı. İndi böyük bir səhvəsə basılır və gol. İnanılmaz bir gol gəldi. Korsar Futbol Klubu 1-0 öndədir. 8 nömrəli oyuncusu Elnur vurdu bu golu. İndi İmandan geriyə ötürmə. Talibdə 2 nömrəli oyuncu top əlini aldı. Uzaq bir məsafəyə göndərdi, ancaq qeyri-dəqiq alındı. İndi yeni top Korsar komandasındadır, amma oyuncu bu topu çölə atır. Keyif buraxdılar bu topu. İndi İman yeni bir hücuma başlayır. 8 nömrəli oyuncudan 20 nömrəli qapçıya ötürülmə. Korsar futbol komandası yaxşı irəliləyir. Şimdi tutdu Elnur topu. Hər an qol vura bilər. Qartal komandası qola yaxın idi, amma yenə top çıxır çölə. Qapçı başlayır topu. İndi qarşıya doğru ötürmə. Bir gol gəlir. Gözəl. Çox gözəl bir gol gəldi. Bu inanılmaz bir seyv idi. 8 nömrəli oyuncudan. Korsar futbol komandası 2-0 öndədir. Oyuncu dəyişikliyidir. Qapçı dəyişirlər. Və indi İmandan ötürmə. 55 nömrəli qapçı. 2 nömrəli oyuncu. Bəzi hərəkətlər etdi, amma indi top çalınır. Bir zərbə. Top az qalmışdı. Qapıya girə bilərdi. Amma İmam o topu qoymadı. Yenidən Talib qarşıya çıxır. 2 nömrəli oyuncu. Qarşını kəsirlər. Dirək üstü. Çox gözəl bir gol. Korsar futbol komandası oyuncu dəyişikliyi edir. Yerinə 71 nömrəli oyuncu girdi. Və top yenə çıxır çölə. Başla. İndi yenidən oyun davam edir. 71 nömrəli oyuncu aldı topu. Qarşıya doğru atır. Amma çölə çıxır yenə. İndi 55 nömrəli qapçı Qartal futbol komandası başlayır topu. Və top çölə doğru çıxır. Qapçı götürmə. 20 nömrəli. Deyəsən topu hara atacaqlarını tam da bilmirlər. İndi 20 nömrəli qapçı ötürür, amma kəsir. Yenə top çölə çıxır. Yenidən oyuncu dəyişikliyi Qartal komandasında. 55 nömrəli oyuncu oyuna girdi və indi qapçıya doğru top atılır. 20 nömrəli qapçı. Görək burada nə edəcək. Topu bir atır qarşıya. Hər iki oyuncu top almaq üzrədir. Amma indi 2 nömrəli oyuncu yenidən bir gol gəlir. İman və oyun bitdi gördüyünüz kimi. Bu da oyunun sonu əziz izləyicilər. Və bu da qaliblərimiz Korsar futbol komandası iyul ayının qalibi seçilir. Böyük kupamız və hər 3 oyuncuya medal verilir. Gördüyünüz kimi medallarımız təqdim olunur. Ancaq Qartal futbol komandası ikinci yerə çıxdı. Korsar futbol komandası isə kupanı qaldıran şəxs oldu. Və budur qaliblərimiz sizə təqdim olunur. Oyun bitdi, bu qədər.
EY'nin qalibləri Korsar komandası. Komandaya təbriklər edirik.